Salam əziz şagirdlər, bu video dərsimizdə natural ədədlər mövzusunun topludan izahlarına baxacağım. Toplu 2019-cu ilin nəşridir. Natural ədədlər birinci hissəsinə baxaq. Birinci sualda deyir 530 min 70. 70 ədədində neçə minlik var? Neçə minlik deyəndə əvvəlcə min yazırıq. Görürük ki, mində 3 dənə 0 var. Mində 3 dənə 0 varsa, demək sıfırların sayı qədər burada rəqəmləri sağdan sola rəqəmləri silməyə başlayırıq. Sildik, nə qaldı? 530. Demək ki, 530 qədər minliyimiz vardır A bəndi. Keçirik, ikinci sual eyni ilə bu tipdir. Üçüncü sualı. Deyir, təkliflərdən hansı doğru deyil? Burada hansı doğru deyil? B bəndi doğru deyil. Deyir, tək ədədlə cüt ədədin hasili tək ədəddir. Niyə görə? Tək ədədlə cüt ədəd. Məsələn, tək ədəd götürüm 3, cüt ədəd götürüm 4. 3-ü 4-ə vuranda 12 elədi, görsün cüt ədəd elədi, cütdür bu. Tək ədədlə cüt ədədin hasili cüt ədəd eləyir. Bunları əzbərləməyə ehtiyac yoxdur. Əzbərləməyinizdə məsləhət görmürəm. Ən yaxşısı yerinə ədəd qoyub tapmaqdır. Bu tip sualların hamısını yerinə ədəd qoyub işləyə bilərsiniz. 4-cü, 5-ci sual eyni ilə bu tiplidir. 6-cı suala baxaq. O da eyni ilədir. Burada sadəcə olaraq baxmaq istəyirəm. Natural ədədlərin hasili natural ədəddir. Bəli. Natural ədədlərin cəmi natural ədəddir. Bəli. 2 cüt natural ədədin cəmi cüt ədəddir. Bəli, məsələn 2 ilə 4 6 elir. Natural ədədlər fərqi natural ədədlər. Natural ədədlər fərqi natural ədəd olmaya da bilər. Məsələn, tutalım ki 3 və 4 natural ədədlərdir. 3-dən 4 çıxanda zaman -1 elir və -1 natural ədəd deyil, amma 4-dən 3 çıxanda 1 qalır və bu natural ədəddir. Demək ki, orada 5-də D bəndi doğru deyil. 6-cı suala baxıram. 6-cı sualda 6-cı suala deyir ki, 2 natural ədədin cəmi 3 ədəddə ola bilər. 3 natural ədədlərin cəmi 3 ədəddə ola bilər. 2 yox, A bəndə deyir ki, 2 tək natural ədədin cəmi cütdür. 2 tək natural ədəd, məsələn, 1 ilə 3 4 eləyir. Bəli, doğrudur. C-yə baxırıq. Hər biri 5-ə bölünən natural ədədin cəmi 5-ə bölünür. Hər biri 5-ə bölünən natural ədədlərin cəmi 5-ə bölünəcək. Bəli. Tək natural ədədin hasili təkdir. Bəli, tək natural ədədlərin nisbəti natural ədəddir. Uşaqlar, natural ədədlərin nisbəti natural ədəd olmaya da bilər. Məsələn, 6-nı 2-yə bölürsən, naturaldır ikisi də. 3 verirsən, amma 2-ni 6-ya böləndə 2 böl 6 3-də 1 kəsr əmələ gəlir. Demək ki, natural ədəd əmələ gəlmədi. Yəni hər zaman natural ədəd əmələ gəlməyə bilər. Ona görə Y bəndi də. Ümumiyyətlə belə bu tip suallarda deyir, nə zaman təkliflərdən doğru deyil. Bax, natural ədədlə natural ədədin fərqi natural ədəddir deyirsə, bax bu natural ədəddir deyirsə, demək həmişə nəzərdə tutur. Həmişə natural ədəd deyil axı. 1-dən 3 çıxsan natural ədəd qalmayacaq. Ya da sənə nisbəti deyil, nisbət bölmə deməkdir. Natural ədəd natural ədədə böləndə deyil, natural ədəd qalır. Həmişə bu belə deyil axı. Natural ədəd natural ədədə böləndə kəsr qalınır. Ona görə doğru deyil. 7-ci suala baxaq. Uşaqlar, sürətli baxacağım ki, həm siz sürətli işləməyi bacarasınız. Yəni sürətli gedə bilər, vaxtdan yaxşı istifadə edə bilər. Deyil, n tək m cüt natural ədədlər olsa ifadələrdən hansının qiyməti həmişə tək ədəddir. Bax, m n m cütdür. N tək ədəddir. Gəl buna yerinə qiymət qoyaq. Buradan bu qaydanı da biz bilirik ki, tək ədədlə cüt ədədin cəmi tək ədəd verir bizə. Bax, burada da C bəndində. Təklə cütün cəmi mənə nə verəcək? Tək verəcək. Ona görə C bəndi burada doğrudur. Bu tip sualları həll edəndə ən yaxşı yolunu öyrədim sizə. Yəni, bu sualların üstünə qalmağa ehtiyac yoxdur. Sənə M cüt, N tək deyirsə, M-ə bir dənə cüt ver, N-ə də bir dənə tək ver. Həmişə bu doğrudur. Həmişə bu tip suallarda filan ədəd tək, filan cüt deyirsə, heç nə eləmə. Yerinə ədəd qoy, 1-lə 2 qurtardı getdi. Bütün variantlarda yerinə qoy, hesabla variantı tap. 8-də ilə 9-a baxıram. Ədədlərdən neçəsi sadədir? 2 sadədir. 23 sadədir, 29 sadədir, 46 sadə deyil, 101 sadədir, 119 da sadədir. 2, 23, 29, 101. Burada yenə 4 dənəsi sadə oldu. 119, 122 sadə deyil. 119 uşaqlar biz nəyə bölünür? 119 7-yə bölünəcək. Çünki 7-yə bölünəndə bir dəfə 4, 7, 49-un içində 7 qalır. Ona görə sadə deyil. Sadə ədədlər nəyə deyilirdi? 1-ə və özünə bölünən ədədlərə sadə ədədlər deyilirdi. 10-cu sual da eyni ilə bu tipdir. 11-ci suala baxaq. Deyir ki, 11-ci sualda ifadələrdən hansının qiyməti n-in bütün natural qiymətlərini təkdir. Bax, n-in bütün natural qiymətidir. Bütün
Enin bütün natural qiymətlərində, natural qiymətlərində təkdir. Bu sözü nə deməkdir? Yəni sən enin yerinə bir dəfə tək qoy, enin bütün natural qiymətləri deyir axı. Enin bütün natural qiymətləri dediyinə görə enin yerinə tək qoy və enin yerinə cüt qoy. Bir dəfə tək qoy, bir dəfə tək cüt qoy. Deyir enin bütün natural qiymətlərində sənə tək versin. Həm tək qoyanda misalın cavabı tək çıxmalıdır, həm cüt qoyanda misalın hər ikisində cavabı tək çıxmalıdır. Hansı variantda bu şərt ödəsə, demək sənin cavabın o olacaq. Bax, sən bir də deyirəm cümləni yaxşı başa düşməyi bacar. Enin bütün natural qiymətlər. Bütün natural qiymətlər o deməkdir ki, həm tək, həm cüt deməkdir. Sən yəni variantda, məsələn, 2n kvadrat üstəgəl 2-də enin yerinə bir dəfə tək qoyacaqsan, məsələn, bir dəfə 1 qoy, bir dəfə cüt qoyacaqsan, 2 qoy. Tək qoyanda da misalın cavabı tək çıxmalıdır. Cüt qoyanda da tək çıxmalıdır. Onda ödəsə ödəyəcək. İndi baxalım, məncə bu ödəməyəcək. Tək qoysaq 1, 1, 2, 1-in kvadratı 1, 1, 2 vuranda 2, 2, 2 gələndə 4. Bax, tək qoyanda cüt çıxacaq. Mən burada enin yerinə tək qiymət qoydum. 1-i qoydum, amma cüt çıxdı. Bu deyil. Tək qoyanda da tək olmalıdır. Cüt qoyanda da tək olmalıdır. Məsələn, B bəndinə baxsaq. B bəndində n kvadratı plus 1-dir. Bir dəfə tək qoyuram yerinə, tək yoxlayıram. 1 qoyanda 1, 1-in kvadratı 1 üstəgəl 1 eləyir 2. Tək qoyanda cavabım 2 çıxdı, cüt çıxdı. Bu da doğru deyil. Tək qoyanda tək çıxmalı idi. İndi 2n kvadratı üstəgəl 3 y bəndini yoxlayıram. Bax, 2n kvadratı plus 3. N-in yerinə, n-in yerinə bir dəfə 1 qoysam, 1-in kvadratı 1 vuranda 2, 2, 2 üstəgəl 3, 5 çıxdı. Bax, 1 qoyanda 5 aldım. Bax, tək qoyanda tək aldım. Bizə də tək qoyanda tək deyir çıxsın. Cüt qoyanda da tək olmalıdır. Çünki bütün natural qiyməti tək cüt deməkdir. Deyir, bütün natural qiymətində tək olsun deyir. İndi 2 qoyuram yerinə, bir dəfə cütü yoxlayıram. 2-nin kvadratı 4, 4, 2 vuranda 8, 8 üstəgəl 3, 11. 2 qoyanda da cavab 11 çıxdı. Bax, tək qoyanda da tək aldım. Cüt qoyanda da tək aldım cavabı. Bütün natural qiymətləri də görsüz təkə gəldim çıxdım. Demək ki cavabım elə y bəndi imiş. Neçə cütü qarşılığı sadədir deyir. Uşaqlar necə cüt qarşılığı sadə deyəndə bu tip suallarda bəzən uşaqlar işləməkdə çətinlik çəkirlər. Baxın 3 məsələn 1-ci 3 4 8 13 26 verib. Düzdür? Bu ədədlər verib də mənə bir dəfə 3-ü götür, digərlərini yoxla. Bu 3 bunların hansı ilə qarşılıqlı sayıdır? 3 4-lə qarşılıqlı sayıdır. 3 8-lə qarşılıqlı sayıdır. 3 13-lə qarşılıqlı sayıdır. 3 26-lə qarşılıqlı sayıdır. Neçə cütü qarşılıqlı sayıdır deyir. Sonra indi baxaq 4-ü götürürəm. Hər dəfə özündən sonrakılarla götürəndə, çünki 4-ü qayıdıb 3-lə götürməyəndə, 3-lə 4-ü götürmüşüksə, indi qayıdıb burada 4-lə 3-ü götürməyə ehtiyac yoxdur. İndi baxaq ondan sonra 4-lə 8 qarşılıqlı sayı deyil. 4-lə 13 qarşılıqlı sayıdır. 4-lə 26 qarşılıqlı sayı deyil. Çünki ikisi 2-yə bölünə bilər. Qarşılıqlı sayı nə deməkdir? Qarşılıqlı sayıdır o deməkdir ki, ikisinin də ortaq böləni ancaq 1 olsun. 4-lə 8 ortaq 2-yə bölünür. 4-lə 26 ortaq 2-yə bölünür. Ona görə bunlar qarşılıqlı sayı deyil. İndi 8-i götürürəm. Daha 8-lə 4-ü götürməyə, 8-lə 3-ü götürməyə ehtiyac yoxdur. 8-lə 3 onsuz da burada var. 8-lə 4 də qarşılıqlı sayı deyil. 8-lə 13 qarşılıqlı sayıdır. 8-lə 26 qarşılıqlı sayı deyil. İkisi də 2-yə bölünə bilirlər. Sonra 13-ü götürürəm. 13-lə 26 qarşılıqlı sayı deyil. Çünki ikisi də nəyə bölünür? 13-ə bölünür. İkisinin də ortaq bölündüyü ancaq 1 olmalı idi. İkisi də ortaq 1-ə bölünməli idi. Yəni ikisi də amma 13-lə 26-nı götürsəm tutalım. Fikir versəsiz, ikisi də 13-ə bölünür. Ona görə olmaz. Qarşılıqlı sayı o deməkdir ki, ikisi ancaq 1-ə bölünsün. Neçə cüt oldu? 1, 2, 3, 4, 5, 6. 6 cüt deyə bəndi. Sonra baxırıq 14-cü suala. Adəncisi sualda nədir? 30-dan böyük olmayan iki rəqəmli ədədlər içərisində 30-la qarşılıqlı sayda olan neçə natural ədəd var? Burada baxıram ki, 30-dan böyük olmasın. 30-dan böyük olmayan desə 2 rəqəmlidir. 2 rəqəmli ədədlər 10-dan başlayır. Heç 11 10 ola bilməz. Çünki 10-dan 30 qarşılıqlı sayıdır. Bizə deyir ki, qarşılıqlı sayda olan deyir. Yəni, bunlar qarşılıqlı sayı deyirlər də 10-dan 30, ikisi də məsələn 5-ə bölünə bilirlər, 2-yə bölünə bilirlər. Ona görə 11, 12 olmaz, 13, 14 olmaz, 15 olmaz, 16 olmaz, 17, 18 olmaz, 19, 23, 29. Bax, uşaqlar burada. Demək ki, 30-dan kiçik 30-da qarşılıqlı sayda olan ədədlər bunlardır. 1, 2, 3, 4, 5, 6. 6 dənə deyirlər. Bu da edir. Bu qarşılıqlı sayda ədədlər nədir? Sadə vurğuları ayırmaq falan. Bunların hamısını mövzularda mən izahını qəşək-qəşək hamısını ətraflı şəkildə vermişəm deyə tam mövzu izahına girmirəm. Ancaq sualları izah edirəm. 16-cı suala baxır. 16-cı sualda x, z, bu 4, y, z.
Bərabərdir 7 3 4 4. Bax fikir ver. Z-də z-də vuranda sonu 4-dən qutaran ədəd alınır. Hansı 2 ədəddir ki, vuranda 4-dən qutarır? Ya 2-ni 2-yə vuranda sonu 4-dən qutarır, ya 8-i 8-ə vuranda sonu 64-dən qutarır. Yəni axırı 4-dən qutarır. İndi fikir versəz əgər bura mən 2 rəqəm bax burada x-i y-ə bölən vuranda vurmadı da burada 7 alırlar. Tutalım ki x-imiz 1 olarsa əgər 1-i 4-ə vuranda 4 alacağam. Əgər x-im 2 olarsa 2-ni 4-ə vuranda 7 yox 8 alacağım. Demek ki mənim x'imin 1'dan böyük olma ihtimalı mümkün değil. Bax x 1'dan böyük değil. X 1'dan böyük 2 olanda burada uca 8 alınır. Mənə 8 yox. 1 olmalıdır. Demek ki x'im 1'dir. X'im 1'dirsə z'im ya 2'dir ya 8'dir. Z'i 2 olarak götürsəm 12. İndi 7344'ü böləcəm 12'ye. 12'ye böləndə 4 ilə başlayan ədəd alsam demek doğrudur. 73 üçün 12 6 dəfə 72 edir. Bu 6 ilə başlayan bir ədəd alıram. Amma mən 4 ilə başlayan bir ədəd olmalıdır. Onda 8 yoxlayıram. 7344'ü 1 tapmışdım da x'i. Yəni 18. Z'in yerinə də 8 yazıram. 18'ə böləcəm. Bu 73 üçün 18 4 dəfədir. Bu eləyir 72. 14 yanına bir dənə 14 18-ə bölünmədi. Yuxarıdan bir dənə ədəd gətirəm. Yuxarıdan aşağı 2 ədəd gətirmişəm deyə bura nə 0 yazıram. 144 18-ə böləndə qalacaq 8. Eləyəcək 144. Demək ki, bax burdakı ədəd 4 ilə başlayır. Bu da həqiqətən 4 idi. Onda y-ım 0-a bərabərdir. Z-im də həqiqətən 8-ə bərabər imiş. Burada məndən nə isə olur? Şur x üstə gəl, y üstə gəl z-dir. X-im demək 1-ə bərabər oldu. Y-ım 0-ə bərabər oldu. Z-im isə 8-ə bərabər olmuş oldu. Sonra keçək 17-ci suala. Bax uşaqlar, artıq bu sualların hamısında dedim. 7a çıx 3-ün kvadratı ifadəsinin qiyməti tək ədəddir. Tək ədəd nə deməkdir? Bax, sənə deyir ki, ifadənin qiyməti təkdir. İfadənin hansının qiyməti cütdür? Sən baxmalısan ki, burada hansı ədədir qoyanda sən ifadənin qiymətini tək aldın. Tutalım A-nın yerinə 1 qoysan, 7-nin 1-ə vuranda 7, 7-dən 3 çıxanda 4, 4-ün kvadratı 16 alındı. A-nın yerinə 1 qoyanda 16 aldın. Sən axı deyir ki, ifadənin qiyməti təkdir. Bu tək deyil axı. Bu nə alındı? Cüt alındı. Sənə tək olmalıdır. Onda A-nın yerinə 1 yox, A-nın yerinə 2 qoyuram. Yəni bir dəfə A-nın yerinə tək qiymət qoyuram. Bir dəfə də A-nın yerinə cüt qiymət qoyuram. Bax belə misallarda sən A-nın nə olduğunu tapmalısan. Deyir 7A çıx 3-ün kvadratı ifadəsinin qiyməti tək ədəddir. Sən nə bilirsən ki, bu ifadənin qiyməti A-nın hansı qiymətinə tək ədəddir? Sənə deyir ki, bu tək qiymət təkdir bu. Sən də desən ki, mən nə bilim ki, bu A-nın hansı qiymətinə təkdir? Əgər bu ifadə A-nın hansı qiymətində tək olduğunu bilsəydin, həmin o qiyməti aparıb aşağıdakı variantlarda yerinə qoyardın, cüt olanı tapardın. A-nın bu misalı təkə çevirən qiymət aşağıdakı variantlardan birini isə cütə çevirir. Deyə ifadələrdən hansının qiyməti cütdür? A bunu təkə çevirəndə aşağıdakını cütə çevirmiş olacaqdır. İndi burada baxaq 2 qoyanda 2-ni 7-yə vuranda 14, 14-dən çıxanda 11, 11-i 2-yə vuranda 11-in kvadratı 121. Mənə nə verdi? Tək verdi. Demək A-nın hansı qiymətinə? A-nın cüt qiymətində. Yəni A-nın 2-yə bərabər olan qiymətinə mənim misalım tək verdi. Sənə də deyirdi axı bunun qiyməti təkdir. Demək nə zaman bu qiymət təkdir? A bərabər 2 olanda. İndi deyir ki, bu tək olanda ifadələrdən hansının qiyməti cütdür? Bu tək olanda, yəni A 2 idi ki, bu tək oldu da. Demək A-nın 2 qiymətini aşağıdakılarını aparıb yerinə qoyacaqsan, hansı cüt versən onu tapmış olacaqsan. Hansı cütdürsə onu götürəcəksən. 5-i 2-yə vuranda 10, 12-yə vuranda 12 ilə A bəndinin özü vermiş oldu. 18 eyni ilə bu tiplidir. 19 deyir. X cüt, Y tək ədəd. Uşaqlar, belə tip suallarda tək yolu. X-in cütdürsə 2, Y-ın təkdirsə 1. İfadələrin qiymətli yerinə qoyursunuz. Aşağıdakı misallarda X-in, Y-ın yerinə hansının qiyməti tək alındısa, o misalı götürmüş oluruq. 20-ci sualda eyni bu tiplidir. 21-də bu tiplidir. Hansı ifadənin qiyməti tək ola bilər? X, Y cüt ədədlər olduqda. X-a 2 ver, Y-a 4 ver. Bütün misallarda yerinə qoy, hesabla. Hansı tək versə cavabın o olmuş olacaqdır. Gəlirəm 22-ci suala. Qəşəng sualdır 22-ci sual. Belə suallar. A, B və 7 çıx. A, B bərabər 133. A üstə gəl B bərabər suala. Bax, belə tip suallarda nə edirsən? Üstü xətt olan misallar təklik, onluq, yüzlük. Demək ki, bu 100A-dır. Onluqdursa üstə gəl 10B, üstə gəl təklik elə 7 kimi açılır. Çıxılsın. Təklik, onluq, 10A. Bax, bu misallar. Bir saniyə. Burada vərək götürüm. Bu
A, B, C üstü xətt bilsən nə deməkdir? 100 A üstü gəl 10 B üstü gəl C deməkdir. Bu A, B bilsən nə deməkdir? A, B 10 A üzərinə gəl B deməkdir. Sadəcə olaraq bu təklik bu 10-luqda 10 A üzərinə gəl B. Sadəcə olaraq burada qarşıda çıxma olduğuna görə 10 A üzərinə gəl B-nin işarəsi ona çıx B kimi açır. Qarşıdakı çıxmaya görə bu mötərizdə yazmıram. Mötərizəsi yazanda buranın işarəsi bunun qarşısında mənfi var deyə bu mənfi bu işarənin əksi nəzərəşin mənfi edir. Bərabər 133-ə. Bax, baxırıq nə inirik. A-ları bir hesablayıram. 100 A-dan 10 A-nın çıxanda 90 A. 10 B-dən B çıxanda üstə gəl 9 B. Bu ədəd burada tək qalıb. Bu ədəd aparıram. Ədədin yanına aparıram. Müsbət 7 bərabərliyin o bir tərəfə keçəndə mənfi 7 olacaq. 133 çıx 7. Eləyə də 126. İndi 90 A-la 9 B-də belə misalda nə edirik? Ortaq varsa ortaq çıxardıq. Bəli, 90 A-la 9 B-də ortaq 9-dur. 10 A üzərinə gəl B bərabər 126. Burada 10 A üzərinə gəl B bərabər 126-nı 9-a böləndə 12-sində bir dəfə 36-nın içində 9 4 dəfə 10 A üzərinə gəl B 14 uşaqla 10 A üzərinə gəl B nə deməkdir? 10 A üzərinə gələ B elə AB-nin açılışı deməkdir. Və AB üzərinə gəl AB üstü xətt. AB yəni 2 rəqəmli ədəddir. AB üstü xətt 2 rəqəmli ədəd deməkdir. Bu 2 rəqəmli ədədin 14-ə bərabər olduğunu deyir. Yəni A-mız 1, B-miz 4 deməkdir. Bax 10 A üzərinə gəl B üzərinə gəl B 14 nə deməkdir? 10 A üzərinə gəl B üstü xətt AB-nin açılışıdır. Bu 14-ə bərabər deməkdir. Sənə desə ki, bunun rəqəmləri cəmi, uşaqlar, rəqəmləri cəmi deyəndə 10 A üzərinə gəl B kimi açmasınız. Bunun rəqəmlərin cəmi A üstə gəl B-dir. Bunu açılışı belədir, amma rəqəmlərin cəmi isə belədir. A üstə gəl B-dir. İndi məndən nə istəyir burada? A üstə gəl B-ni istəyirmiş. Elə ilə 5 eləyəcək cavabımız D bəndi. Yəni 1 üstə gəl 4, D bəndi etmiş olacaqdır. Sonra baxaq. 23-cü sual eynilə bu tiplidir. 24-cü suala baxıram. Deyir ki, 2 rəqəmli AB ədədləri üçün. Bax, AB 2 rəqəmli ədəddir. 1 rəqəmli, 2 rəqəmli. Bu 2 rəqəmli ədədi göstərir. 2 rəqəmli AB ədədləri üçün AB bərabərdir. 2A üzərinə gəl 4B olarsa, A üstə gəl B-nin cəmini tapaq. Belə sualda nə edirsən? Heç nə. Sadəcə açılışını verməlisən. AB-nin açılışına təklik 10-luq. Yəni 10A üzərinə gəl B. Bax, üstəki xətt itir belə yazılışına. Bərabər 2A üstə gəl 4. Bax, misalda ədəd iştirak etmirsə, yalnız A-lar və B-lərdirsə, onda A-lar bir tərəfə, ədədlər bir tərəfə atırsan. Yəni 2A-nı atırsan o bir tərəfə. 10A çıx 2A bərabərdir 4B çıxılsın B-yə. 8A bərabərdir 3B-yə. Belə olanda bir tərəfdə A, bir tərəfdə B olanda yadında saxla ki, yadında saxla ki, A buradakı bərabərliyin o bir tərəfindəki ədədə bərabərdir. B isə bərabərliyin bu bir tərəfindəki ədədə bərabərdir. Yəni A 3-ə bərabərdir, B 8-ə bərabərdir. Hər zaman bu belədir. Yəni 8-i 3-ə vursan, 3-ü də 8-ə vursan, 24-24-ə bərabər bir ədəd almış olarsan. A üstə gəl B-ni istəyir, bu da mənə verəcək 11-i. Sonra 25, 26, 27 bu tiplidir. 28-ə baxıram. 28-ci sualda deyir ki, x, y, 06-nın x, y-a bölünməsindən alınan cavab A-dır. AB hasilini tapın. Uşaqlar, bir dənə bu suala fikir verin. Diqqətli olsa da əslində məntiqi sualda heç bir çətinlik yoxdur bu sualda. Bu 4 rəqəmli ədəddir. Tutalım x, y-a. Tutalım ki, buna 12,06 deyirəm. X-in yerinə 1, y-ı yerinə 2 qoyuram. Özüm nə ədəd qoyuram da? Burada da x-i y-ı mən 1, 2 demişəmsə, böl onda bu da 12 olur, bərabərdir. Onda bu 1206-nı 12-yə bölmək deməkdir. Əgər fikir versən, uşaqlar, bu 1200 olsaydı, 12-yə tam bölünərdi. 12-12-yə böləndə 1, 0, 0, 100 qalmış olardı. Burada 6 isə nə sayılır burada? Qalıq, yəni qalıq. 6-dır. Mənim A ədədim nəyə bərabərdir? A-m 100-ə bərabərdir. B-m nəyə bərabərdir? B də burada qalığı göstərirdi də bizə. Qalığım da 6-dır. 6 o da bərabərdir. 670 olur. 28-29 bu tiplidir. Baxırıq 30-cu suala. Bax, 30-cu sual təşəkkür aldı uşaqlar. Bir dəqiqə kitabı o bir tərəfə qoyayım.
30-cu sualda bizə deyir ki, 5940 ədədi 5 rəqəmli, 5940 ədədi 5 rəqəmli A, B, C, D, E, A, B, C, D, E və A, D, C, B, Y ədədlərindən fərqinə tam bölünərsə, burada B böyükdür deyirəm, bunların fərqinə tam bölünür bu ədəd. Bunların fərqinə bu tam bölünür, bölünərsə alına biləcək qiymətlərin cəmini istəyir. Baxın uşaqlar, bunların fərqi nə deməkdir? Bax, A-nı vururam, A-mız nəyə bərabər? 1, 2, 3, 4, 5. Yəni, 5 dənə sıfırlı ədədə vurmalıyam da A-nı. Bunların açılışını mənim dərsimdə, video həllərdə, mövzu izahında var. Natural ədədlər realizət evi yazsaz, natural ədədlərə aid videolar izləsəz, bunların izahları hamısı orada var tam şəkildə. Bax, A-nı vuracaq. A-dan sonra neçə dənə ədəd gəlir? 1, 2, 3, 4 dənə. Yəni, 4 dənə sıfır, 1, 2, 3, 4 dənə sıfırlı ədədim nədir? 10.000-dir. Yəni, 10.000 A üzərinə gəl. B-mizdən sonra gələn neçə dənə ədəd var? 3 dənə ədəd varsa, onda bu 1000 olacaq da. Yəni, 1000 B üzərinə gəl. C-dən sonra 2 ədəd gəlirsə, 2 ədəd 2 dənə sıfır, yəni 100-ü xatırladır. 100 C üzərinə gəl. D-dən sonra 1 dənə rəqəm gəlir. 1 dənə rəqəm 1 dənə sıfır bildirir. Yəni, onu bildirir. 10 D üzərinə gələk Y. Çıxılsın, deyir, bunların fərqinə tam bölünərsə. Çıxılsın. Burada A, yenə bax, 1, 2, 3, 4, 4 dənə sıfırlı 10.000 A çıxılsın, 1000 qarşıda çıxma olduğuna görə da bunlar da çıx olacaq. Aslında bunlar üstə gəliydi ya. Bunların açılışı həmişə üstə gəldi. Sadəcə qarşıda çıx olduğuna görə bu üstə gəldi, əksinə dəyişəcək. 1000 D üzərinə gəl 100 C üzərinə gəl 10 B B üzərinə gələk Y. Üzərinə yox çıx, bu işarələ hamısı əksinə dəyişəcək, çıxma olur. İndi fikir versəz uşaqlar. Əvvəlcə bunu hesablayayım, sonra misalın ardından deyəcəm. Bax, 10.000 A-la mənfi 10.000 A getdi. 1000 B-lə 10 B. 1000 B, bunların qarşısına çıxmayı da dedim. 1000 B-dən 10 B çıxanda qalır 990 B. 100 C-lə mənfi 100 C getdi. 10 D-lə 1000 D-də ki, 10 D, 1000 D, mənfi 1000 D olduğundan böyükdən kiçik çıxıb böyük işarəsini yazıram. 1000-dən 10-u çıxanda 990, mənfi 990 D. Bu mənfi E-di, bu da müsbət E-di, 7. O da bərabər eləyir nəyə? O da bərabər, hələ bərabər yazmıram. İndi burada 990-a ortaq vuruq çıxarsan, qalır B çıx D-yə. İndi bizim əslən şərtində deyil ki, 5940 ədədi bunların fərqinə tam bölünərsə. Yəni, bunların fərqi bu aldım da mən. 5940 ədədi bunların fərqinə tam bölünür. İndi fikir versiniz, 5940-990-10-da ixtisar gedəcək. Neçə qala bilər? 6 dəfə yoxlasaq. 6 dəfə 54, 5 ət 54, 5 ət 9, bəli, 6 dəfə eləyəcək. Yəni, 6 bölünsün, 5 çıx, D etmiş olacaqdır. İndi sizə deyir ki, tam bölünərsə, 5 çıx, D fərqinin ala biləcək qiymətlərin cəmi. Uşaqlar, 5 çıx, D fərqinin ala biləcək qiymətlər, bu nə deməkdir? Bu, 6-nın bölündüyü qiymətlər nəzərdə tuturdu. Yəni, 6 nəyə bölünə bilir? 6 1-ə bölünə bilir, 6 2-ə bölünə bilir, 6 3-ə bölünə bilir, 6 bir də 6-ya bölünə bilir. Bu ədədlərin cəmini istəyir mənə. Bu ədədlərin cəmi edir 12.